Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Paşinyan: Təsdiqlədim ki, Qarabağ Azərbaycandır. 2023-cü ilin mayın 14-də Brüsseldə Ermənistan və Azərbaycan bir-birinin ərazi bütövlüyünü təsdiqləyib. Ermənistan Azərbaycanın 86.600 kvadrat kilometr ərazisini, Azərbaycan Ermənistanın 29.800 kvadrat kilometr ərazisini tanıyıb. Bundan sonra mən bu razılaşmanı bir daha təsdiqlədim. Sonra mənə sual verdilər ki, doğrudan mı bu 86.600 kvadrat kilometr əraziyə Dağlıq Qarabağ daxildir? Mən dedim, bəli. Axaras xəbər verir ki, bu sözləri Ermənistan başnaziri Nikol Paşinyan ictimai televiziyaya müsahibəsində Qarabağı niyə Azərbaycanın tərkib hissəsi adlandırması sualına cavabında deyib. Başnazirin sözlərinə görə bu bəyanatla Ermənistan hakimiyyəti Brüsseldə Azərbaycanla böhranın həlli arxitekturasına dair razılaşmanı düzəltməyə çalışır. Ordumuzun mövqeyləri yenə atəşə tutuldu. Sentyabrın 11-i saat 22:00-dan 22:10-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Çəmbərək rayonunun Til və İmirli yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Gədəbəy rayonunun Əyrivənd, Göyəli və Qaravəllər yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb. Paşinyan Xankəndidəki hərbi hissələri belə çıxarır. Ermənistanın hələ 2020-ci ildəki müharibədən əvvəl Qarabağa göndərdiyi qeyri-qanuni hərbi birləşmələrin üzvləri hazırda tələbə adı ilə kütləvi şəkildə Xankəndini tərk edir. Axaras haqqın azı istinadən xəbər verir ki, səhər saatlarından etibarən Laçın sərhəd buraxılış məntəqəsində bir qrup erməni şəxs Azərbaycanlı sərhədçilərin diqqətini cəlb edib. Sözgedən şəxslər tələbə olduqlarını və təhsil üçün İrəvan Dövlət Universitetinə yollandıqlarını bildiriblər. Belə görünür ki, İrəvan hələ 2020-ci ildəki müharibədən əvvəl Qarabağa göndərilən döyüşçülərini oradan çıxarmaq qərarına gəlib. İlkin məlumatlara görə Paşinyan hökuməti ilk növbədə Ermənistan liderinin yerlilərini, yəni Dilican rayonundan olanları xilas etmək barədə tapşırıq verib. Məlumatı Azərbaycan Dövlət Sərhəd Xidmətinin əməkdaşları da təsdiq edir. Məlumatda qeyd olunub. Dünən İctimai Televiziyanın canlı efirində olan Ermənistan Başnaziri Nikol Paşinyana jurnalist Petros Qazaryanın sualı rezonans doğurur. Telegraf.com xəbər verir ki, Qazaryan Ermənistan-Azərbaycan sərhədində yaşanmış gərgin vəziyyətə görə Paşinyanın bir neçə ölkənin liderinə zənginə toxunub. Siz Gürcüstana, İrana, Almaniyaya, ABŞ-a zəng etdiniz. Bir çox ölkələrin liderləri ilə danışdınız. Amma ilk zəngin Putinə olması məntiqli olardı. Çünki bizim strateji müttəfiqimiz Rusiyadır, jurnalist bildirib. Paşinyan isə həmin zənglərin məqsəd və mənasının müəyyən nüanslardan xəbərsiz və ya məlumatsız olan partnyorları məlumatlandırmaq olduğunu iddia edib. Rusiya Federasiyasının prezidenti isə vəziyyətdən şübhəsiz ki, məlumatlıdır. Çünki proses ötən ilin dekabrında başlayıb. Ötən ilin dekabrından indiyədək mənim Rusiya Federasiyasının prezidenti ilə onlarla telefon danışığım olub. Azərbaycanla şərti sərhədlərə Ermənistan tərəfindən hərbi kolonların hərəkəti yaxşı heç nə vəd etmir. Yeni Sabah az Kalibera saytına istinadən xəbər verir ki, bu barədə Gürcü diplomatı, Gürcüstan Xarici İşlər Nazirinin keçmiş müavini, Guamın ex-baş katibi Valeri Cesilaşvili danışıb. Cesilaşvilinin sözlərinə görə Azərbaycan-Ermənistan danışıqları Vaşinqtonun Kroasiyasına keçdikdən və Brüsseldəki samit görüşlərindən sonra tezliklə sülh müqabiləsinin imzalanacağına az qala əmin olub, lakin indi hər şey ciddi şəkildə dalana dirənib. Politrus informasiya analitik portalının rəhbəri Vitali Arkov isə hazırki gərginliyi Ermənistanın yaratdığını, Azərbaycanın isə proporsional cavab verməklə və erməni revanşistlərinin qızğınlığını soyutmaqla təxribatların qarşısını almağa çalışdığını söyləyib. Onun sözlərinə görə indi Bakı üçün əsas məsələ vəziyyətə nəzarətin itirilməməsidir. Arkovun fikrincə Ermənistan vəziyyətin pisləşməsindən istifadə edərək fransız qüvvələri bölgəyə cəlb edə bilərlər. Sülməramlar adı altında Zəngəzurda hansısa fransız konsulluq diplomatik missiyasının peyda olacağını istisna etmirəm. Bu da fransızların hərbçilərinin orada məskunlaşacağı anlamına gəlir. Yaxud indi biz bunun üçün zəmin hazırlandığını, həmin planın həyata keçirilməsi üçün ilkin şərtlərin yetişdirildiyini görürük. Düşünürəm ki, hər şey ona doğru gedir, deyə Arkov bildirib. Erdoğanla Paşinyan telefonla nə danışıb? Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla telefon danışığımız çox vacib və faydalı oldu. Türkistan xəbər verir ki, bunu Ermənistanın başnaziri Nikol Paşinyan
ölkənin İctimai Televiziyasına müsahibəsində deyib. Söhbətimiz çox rəsmi keçdi. Burada bir sıra incə məqamlar var. Mövqeylər və vəziyyətin son dəyərləndirməsi ilə bağlı onlarla daimi ünsiyyətdə olmaq vacibdir, deyə o bildirib. Paşinyan seçim qarşısında bunu etsə toqquşma ehtimalı artacaq. Paşinyan radikalların təzyiqi altında Şahramyanı təbrik edərsə, Azərbaycanla münasibətləri normallaşmasına ümid etməsin. Telegraf.com xəbər verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib. Ermənistan müxalifəti başnazir Nikol Paşinyana qarşı yeni təzyiq aləti tapıb. Müxalifətçilər Paşinyana sual verirlər ki, niyə separatçıların yeni başçısı Sambel Şahramyanı seçilməsi münasibətilə təbrik etməyib? Paşinyan hələ ağlını tam itirməyibsə, Şahramyanı separatçıların lideri seçilməsi münasibətilə təbrik etməməlidir. Bu, onun sözdə də olsa, Qarabağ daxil Azərbaycanın ərazi bütövlüyünü tanımağa hazır açıqlamasına uyğun olar. Paşinyan təcili Azərbaycan Prezidenti İlham Əliyevlə görüşmək və nəticə əldə etmək istəyirsə, təbrikdən imtina etməlidir. Paşinyan daxildəki və xaricdəki radikalların təzyiqi altında Şahramyanı təbrik edərsə, Azərbaycanla münasibətlərin normallaşmasına ümid etməsin. Bu təbrik onun çox qorxduğu toqquşma ehtimalını artıracaq, ekspert bildirib. Qarabağda vəziyyət dəyişir. Bakı, ABŞ və Rusiyanı buna məcbur qoydu. ABŞ dövlət katibi Antony Blinken regiondakı mövcud vəziyyətlə bağlı bəyanat yayıb. O, Vaşinqtonun Qarabağa humanitar yardım üçün hər iki yolun eyni vaxtda açılması çağırışını təkrarlayıb. Bəyanatda bildirilir ki, ABŞ iki ölkənin liderlərini gərginliyi artıran və ya bu məqsəddən yayındıran hər hansı addım atmamağa çağırıb. ABŞ-ın Laçın yolu ilə bağlı əvvəlki mövqe və ən son bəyanat arasındakı fərq diqqətdən qaçmayıb. Bəs rəsmi Bakı Vaşinqtonun yanaşmasından nə dərəcədə məmnundur? ABŞ prosesin gedişatını hansı şəkildə istiqamətləndirmək istəyir? Mövzu ilə bağlı Global İnfo-da danışan siyasi şərhçi Asif Nərimanlı Blinkenin bəyanatı ilə Rusiyanın son həmləsinə diqqət çəkib. Vaşinqtonun yanaşması əvvəl daha fərqli idi. Xüsusilə Laçın yolundan maneəsiz keçiddən bəhs edilirdi. Lakin sonra rəsmi Bakının sərgilədiyi prinsipial mövqe qarşısında geri çəkildilər. Rusiya da Bakının şərtləri ilə razılaşdı. Anladı ki, Ağdam-Xankəndi yolunun açılmadığı müddətdə Laçın yolunun açılmasına nail ola bilməyəcək. Bu, ABŞ-ın da mövqeyinə təsir edir. Vaşinqton başa düşür ki, Azərbaycanın tələblərinə uyğun çıxış etməyəcəyi təqdirdə bizim üçün əsas qapı Rusiya olacaq. ABŞ dövlət katibinin son açıqlaması rəsmi Bakının mövqeyini dəstəkləyir. Azərbaycanın konkret gündəliyi var. Ağdam-Xankəndi yolu açıldıqda Laçın yolda açılacaq və burada müvafiq gömrük qaydaları tətbiq ediləcək. Digər ölkələr nə qədər də bununla bağlı narazılıq səsləndirsələr də məsələyə çox da qarışa bilməzlər. Çünki beynəlxalq hüquq var. Nəticədə proses Azərbaycanın dediyi kimi irəliləyəcək. Asif Nərmanlı bildirib ki, mövcud şərait Rusiya və digər gücləri Bakının mövqeyindən çıxış etməyə məcbur qoydu. Vaşinqtonun bəyanatı daha çox mövcud vəziyyətə uyğun bir yanaşmadır. Bu vəziyyəti də rəsmi Bakı formalaşdırıb. Həm ABŞ, həm Rusiya, həm də Fransa Laçın yolu məsələsindən faktiki olaraq bölgəyə təsir üçün istifadə edirlər. Bu prosesdə Fransa Laçın yolunun bir tərəfli qaydada açılması tələbi ilə çıxış edir. Rusiya isə Fransanı uzaqlaşdırmaq, üçüncü ölkələrin məsələyə müdaxiləsinin qarşısını almaq məqsədi ilə Azərbaycanın mövqeyindən çıxış etdi.